Və bildiyiniz kimi ayın 15-i bizim yığma komandamız futbol üzrə Ukrayna yığması ilə görüşmüşdü və bu həmin oyunda 6-0 hesablı rəqibinə məğlub olmuşdu. Və elə bu səbəbdən bugün bizim studiyamızın qonağı futbol yığmamızın dirəyi, mən belə deyərdim, divarı Şahin müəllim Diniyevdir, yığmamızın baş məşqçisi. Buyursun, Şahin müəllim, xoş gəlmişsiniz. Valla mən başa düşəmirəm. Bərəkətən də olsun. Sən qada qalmayın, mən başa düşəmirəm. Bu zaman məndən nə istəyir? Xoş gəlmişsiniz, Şahin müəllim. Salam, Şahin müəllim. Salam, mələkim, indi keçdi, daha oldu. Mən başa düşəmirəm, bu zaman məndən nə istəyir? Hacil, nə böyük şey olub? Sən də elə deyirsən ki, 6-0 məğlub olub. Nə olub, olmadı, nə olub? 6-0 da, Allah şükür, nədir bu 7-4, 8-4, 9-4, 10-4, 6-0 da, normal iş oldu da, 6-0, dilə də qəşək yatır, 6-0, 5, 5 yüzü pis səslərir. Normal oyun gedir, nə sualım var, ver, mən hazıram, 5-dim mən, qazetləri də toxumuşam, təmiz beynim, Şahin müəllim, əsəbləşmə, ver mənim beynimi. Əsəbləşmə, Şahin müəllim. Hamı deyir, Şahin söhbətlərdən qaçır, Şahin heç yerə qaçıb eləməyib. Şahin buradadır, buyur, ver suallarımı. Kişməldi bu? Buyurun, buyurun Şahin müəllim. Belə bir fikir yarandı ki, Şahin müəllim, komandamız oyun vaxtı bizdə baxırdıq, deməli, çox fikirli görsənirdi. Gelib kimisi axtarırdı, özlərimə topumu axtarırdılar, özlərimə topu çəkən məllisə belə... Hə, onu səndən başqa dəyərin bala sözsün. Kim fikirli idi? Tək kim fikirli zatda öldü? Dəyəm bizə, Şevçenko tanıysan. Tanıyam, şükür Allah, Şevçenko bütün dünya tanıyır. İtalya'da oynuyoruz da, şeyde, Inter'de. Milan'da Şahin müəllim. Milan'da da ne? Ya da yani fərq yoxdur Çelsi oynuyor da. Yok, indi Chelsea'dədir. Chelsea'ye keçdi. Keç Chelsea eləmi? Hı. Dövbe salam görsən, futbol belə zor. Bak o bizi anlattı. Nə tər anlattı. Bütün oyunculara, daha önce bizdə neçə uşaq var? 11 uşaqdır. 11 uşaqla, 11-11 bırakmışam polya. Hamısını tapayım ki, bir Şevçenkonu tutun. Çalı dedi ki, Şevçenkonu tutsan oyun sənindir. Bu? Bəli, çok güclü oyuncudur. Allah da gəlmədi. Valla, hamı da olsun Allah'a. Böyücü hanıma deyirəm, gəlmə, o ne gəlmədi? O da təmizdir, belə qaldı. 80-cı dəqiqə şimdi bura Şevçenko aktarırlar. Hüdumcu gəlir, keçi dalına baxır, Şevçenko döyür. O da kapıya getir, sənə qurban olur. Bəli, bəli. Bəli, bu, gəlməyəsən adam kişi olar, Şevçenko. Gəlməyəsən deyib, biz də işimizi biləməm. Gecə gün yatmayıb, sana taktika qurra. Sən gəlmədi, bütün qaldı zivilə. Mən neyim, mənim gibi günahım var. 6-0, 6-0, gelirəm, dünya dağılıb, nə deyə, elə bil həmişə odurduq. Gələni gedən 3-0, 4-0 uduzdu, gəldi bugün Şahin deyib, 6-0 uduzdu. Normal qaldı, qəbul eləmək lazımdır da. Onun da başı içməlidir bu. Bəli, içməlidir. Sonra, Şahin müəllim, ümumiyyətcə belə bir ümumi rəy yarandı ki, komandamız çox zəif iştirak edir. Yəni ki, çox zəif oyun nümayiş etdirdi Azərbaycan yığması. Bu barədə nə deyə bilərsiniz? Akşi, valla, heç kimdə zəif oynamıbdı. Bizim nəyimiz var, onu oynamışıq. Anam dostanla. Məsələn, qadın qalım, biz də zəifli söhbət olamadı. Biz nəyimiz var, oynamışıq. Biz zəif oynamamışıq. Burası Ukrayna gücü də oynayıbdı. Bunu qəbul eləmək lazımdır. Ukrayna deməli güclü oynayıb, biz amma zəif oynamışıq. Biz də zəif deyilək ki, biz zəif oynamışıq, dər olar güclü oynayıb. Dolar güclü oynasa da biz zəif oynamalıyıq da. Yoxsa onlar zəif oynayanda biz güclü oynamalıyıq. Üçünlə bir zəif olmalıdır da. Bu dəfə burada oturaq bizimdir, biz zəif olduq. Yəni onu müfacə eləmək lazımdır. Biz onlara deyən yox ki, niyə güclü oynadınız? Hamı gəlməli, nə oldu, bəni ya zəif oynadınız? Yəni dostlar, onlar biz oradan Ukraynadan, hamı qızı yenə deyir, mən Şahin söhbətdən qasar olan deyil. Biz Ukraynadan bir yola salmaq, yola salıblar ki. Mən özüm şəxsən xəcalət çəkdim orada ki, deyəm sağ olun. Hə, orada bizim qarşılamamız, amma gəlmişəm, bura bir adam məni çıxıb qarşılamır. Şahin müəllim. Elə duyu axı. Əsəbləşmiş Şahin müəllim, bəs... Məllim, işməlidir bu. İşməlidir bu. Bəlkə deyirəm, bütün bu problemlər, yəni yaranan problemlər bizim futbolda, bizim bu, necə deyim ki, stadiona yığışan cəmaatdan mı, yoxsa bu sayından mı asılı, pərəskarlar gəlirlər, baxırlar. Siz bilim bilirsiniz, bilim bilmirsiniz. Biz burada stadiona bilet özümüz bahə eləyirik ki, 2000-dən, 3000-dən çox adam gəlməsin ki, nə özümüzdürlər təntisin, nə bunlar təntisin, daha normal oyunu olacaq da. Yoldaşlıq görüşür. Azıq yoldaşlıq görüşür, da burada nə lazımdır? Yığıb gətir 5000, 6000 adam oraya. Pərəskar adam qulaq tutulur səsdən, bilmirsən nə dilində danışırlar, rusca. Ona deyib danışır, bu qışqırsın, ay, küs, ağız dəyəni qulaq edir. Mən rusca bilirəm, mən nə bilim o nə deyil. Başı salamıram ki, valla bu bizi söhür, alqışlayır, nə qayırır, bilmirəm. Qəşək səndə mənim qardaşım. Qəşək orada reklamı çəkilən qızları da gətirib yığıb, psixologiyamıza bələtdir də. Bütün canalı fikir qalıb orada.
Hala keçirlə topa vururlar, atacı gedib oradan top götürəndə bir tamaşaçılar baxıb qaçsınlar. Mənim özüm 20 dəqiqədən sonra oyuna güclə çələmişəm ki, oyuna baxın bəs. O da sizin təcrübənizdən irəli gəlir yəni ki. Yox, çöbə təcrübədən irəli getmir. Yəni hamısı təxribatdır. Siz bilmirsiniz mən hansı həyəcanla gedib hansı həyəcanla qayıtmışam. Mən gəlmişəm ki, indi məni alqışlayacaqlar, öpüb bağlarına basacaqlar. Gəlmişəm ki, bütün qəzetlər yazıb. Sonra elə qəzetlər də bir şey yazdılar ki, bizim müdafiə xəttimizdə problemlər var idi. Yaşanırdı, zədəli oyunçularımız olub. Nətər olub, o barədə bir açıqlama verərdi tamaşaçılara. Necə oldu? Mən ömrüm boyu, yəni bu futbola gəlindən dəyəndə ki, ömrüm boyu dəyəndə ki, mən ancaq müdafiə haqqında fikirləşmişəm. Əsas müdafiədir. Müdafiə bir şeylər demirsən bu. Kaptanın qabağında olanlardır da. Bəli, bəli. Var kurukda duranlar, var bizə qabaqda. Bəli, bəli. O yarı müdafiə. Ay, onlar lap daldana. Qafçıdan biraz qabağa. Bəli, müdafiədir. Ay, su, həmin. Bir balaca orada minusumuz oldu ki, uşaqların ikisi qapçı ilə danışmır. Bu öz problemləridir də, sporlar düşmür olun, əziz. Danışmırlar. Yəni mən bunu qarışdırıram ki, çərşənbə axşamı da oturdum, yedik, elədik. Nə qədər dedim, gördünüz. Dəxli yoxdur da, yəni barışmadılar. O birisi ikisi də zədə aldı. Aha. Zədə aldı bu yaxınlarda şeydə. Oyunda. Oynayanda zədə aldılar. Harda oynayanda zədə aldılar? Onunla girmək, sən məşqdə olmayacaq. Oyundan sonra bir diskotekada əl qol atmaq lazımdır, yoxsa yox. Orada bir balaca elə bir ki, zədə almazdılar. Bizdə bir hansısa bir gözəl bir halar tutamış qızıram, zədə bir baxıblar, kevli adam da, futbolistdir, Azərbaycan futbolistdir, uşbəsi nə qarsın? İçib kevlənib, strateqdə bir sabah Ukraynaya gedir bu adam. Oyuna gedir. Nədir? Bu futbola gedən adam işməməlidir. Yəni orada da onun da böyründə olan oğlanlar durublar, bunlar ayaqlayıblar. Hə, niyə belə edirsən? Hə, bu Azərbaycan futbolcuna sən hörmət qoymayan sonra Ukrayna bizə hörmət qoyur ya. Düz, belə gənə. Gəlib aeroporta, bu adam tuluqdur. Mən bunu hara aparım? Belə də göndərdim evə, dedim yerini çıxın, gedin, görək, bir iş adam tapıb aparacaq. Sonra Şahin müəllim bu, belə bir... Hələ bir işməlidir, bu işməlidir. İşməlidir, buyurun sən. Yeməsə 6-0 Şahin müəllim. Gənə deyirəm. Birin bilirsiniz, birin bilmirsiniz. İkisini bilirsiniz, üçünü bilmirsiniz. Buyurun, açıqlama verin Şahin müəllim, tam açıqlar da var. Gəldik düşük aeroporta, bizi qəşə qarşıladılar. Çox soğusunlar. Qəşədə orada oturma, burada otur, onu içmə, bunu iç, onu çəkmə, bunu çək. Yəni, o qədər hörmət də qalmışıq belə, o rəhmətli yaxsaqqallar var onların, stadionda adına qoyuşlar onun. Labanovski. Ay, sağ olun. Ay, sağ olun, qan rəhmət eləsin. Mən diləşmişəm ki, bu aqsaqqalanım, gəlsin bir görüşə eləyək. Qəbi dedi ki, bəs rəhmətə gedir, sən təmiz bir soldun doğrudan da. Ha, dedim, bəs nə oldu, bən nə tər oldu bu, neçə yaş vardı? Dedilər 60. Ha, mən de dedim, bu boyda xəcalətin qabağında bunlara nəsə hərəkət eləməliyik də, mənim özümün paliyyat qalmış uşaqlarım. 6-0. Özün qoy yanbayan gör, neçə eləyir? 6-0. 60. 60. Amma məndə olan məlumatı... Bu da mənim səmimiyyətim. Yəni, Şahin müəllim, gözəl səmimiyyətdir, amma məndə olan məlumatı görə Labanovskin 63 yaşında rəhmətə gedir. 63-də? Bəli. Görsənmi, bax. İkinci təxribat da bu. Mən demədim ki, söhbət açıldı. 603-ündə biz vurardıq, onlar da 63. Kişinin ruhuna xəyanət elədilər. Mənə nə deyiblər, mən də onu eləmiyim. Mən öz qanacağımı göstərdim. Sabah onlar nə eləyəcək, onların. Şahin müəllim, bir sonuncu sualım da olacaq. Qabul eləmə. Çox gözəl müsahibə verirsiniz, maraqlıdır. İçməlidir, buyurun, içməlidir. Sağ ol. Sentyabr ayının ikisində biz Serbiya və Çernogoriya komandasını görüşməliyik. Buyurun, buyurun. Serbiya və Çernogoriya komandası ikisi görüşməliyik. Bəli, Sentyabrın ikisi oynayır. Sentyabrın ikisi? Bəli, bu dünya çempionatı seçimi oyunları mərhələsidir, yəni başlayır o. Dəqiq ikisidir? Dəqiq ikisidir, bəli. Bunun ölçəsidir? 15 şubat qalır. Yaxın da problem yoxdur yəni. Problem yoxdur ki. Qəti problem yoxdur. Bir də bu gələcək planlarınızdan bilmək istəyir. Yəni, çox adam Şahin müəllim bəlkə istefa verdi, bəlkə vermə. Yəni, bu, var mı belə bir fikir, var mı? Siz davam eləmək istəyirsiniz bu kariyeranı? Kim nə deyir, öz nə deyir? Həm, kişi verə Şahın üstünə. Olmaz, öz Azərbaycanlığı hörmət eləmək lazım. Çox sağ ol, çox xoş eləm. Heç kimdə qaçmamışam, buradayam, işimi də görürəm, heç kimdə ağrınıza gətirmiş istefa söhbətini. Bala adımdan çıxardım. Kim də mənim söyləmək bahis olmasınız, Allah balasını qabana çıxarsın. Allah eləməsin, Şahin müəllim. Şahin müəllim, yəni hörmətli tamaşaçılar, verilişimizin vaxtı çox az olduğuna görə biz inşallah yenə də vaxt olar, görüşərik Şahin müəllimlə bir də və bu gözəl söhbətimizi davam edərik. Yəni, mən inanıram ki, mövzular hələ olacaq. Yəni, belə, bu ilə deyəsən, hələ heç nə bitməyib. Azərbaycan əl qalışı şey oyunları var. Hələ hər şey irəlidədir. Bəli, yaxşı başlamışıq demək olarmısa əgər. La, yəni, normaldır, normal. Yəni, inşallah görüşərik. Hörmətli tamaşaçılar, sağ olun. Sağ olun, Şahin müəllim. Çox sağ olun ki, bu verilişə gəlmişdə. Mənim dəqiq bu işməli idi. İşməlidir bu üçün.
Doktor demiş lan, bilmemiş.